Ay, bəs mən sənə min dəfə deyirəm, ay gəl. Eşidirsən məni? Gəl bu dayının maşınını sataq. Ha, pul olsun ki, işimizi həll eləyək. Hə, sən ölümün çatıb, gəlib bizi öldürsün dayı. Bak, bu vaxtı öldürməyib, bundan sonra öldürəcək. Deyirəm sataq. Saçdım, saçdım. Otur, otur, otur. Hə dayı. Hə, otur görüm. Neyinirsən? Ha, heç də dayı. Camaat, Çay içirik. camaatın bazısı uşaqlar dayısına maşını alır. Siz dayının maşını satırsınız. Pul ehtiyacdır. Ha, dayı, da bilmirsən pula ehtiyacımız. Hə, deyin sizə bir yol göstərim də. Ha. Aparırsınız mənim maşınımı, qoyursunuz avtokreditə. Hə. Ürəyiniz istəyən qədər, ehtiyac olan qədər pulu götürürsünüz. Hə. Bu ay götürürsünüz, gələn aydan da yavaş-yavaş ödəyirsiniz. Maşın da qalır özümdə, nömrəsi də dəyişmir. Hə. Gecikməyə zada baxırlar orada. Hə, yox, yox, orada heç nəyə baxmırlar. Doğrudan deyirsən. Hə, mənim, Hər yerdə adımız qara siyahdadır. hə, mənim dostlarımdır, mən əvvəllər onlarla çox iş görmüşəm. Doğrudan. Hə, deməli nömrələrini, hə, yaz nömrəni yaz. Hə. 050 050 723 23 36 36 07. Dayı yığım sən Hə, deyirəm dayım göndərib. Evet, salam. Hələ dayının adından belə də. Oldu dayı. Vay, nə yaxşı oldu. Maşını Alo. satırlar. Salam Mələk.